1944-cü ildə kompüterlərin çəkisi təxminən 4500 kq idi. Müasir noutbukların çəkisi təxminən 2.7 kq-dır. 1944-cü ildəki kompüterlərin çəkisinin müasir noutbukların çəkinə olan nisbəti nəcədir? Cavabı 2 tam ədədin nisbəti kimi göstərin. Deməli, 1944-cü ildəki kompüterlərin çəkisinin bunun 4500 kq olduğunu bilirik. Müasir noutbukların çəkinə olan nisbəti 2.7 kq-dır. Bu bizə nisbəti göstərir. Ancaq bu ifadəni iki tam ədədin nisbəti kimi verməliyik. Əslində 4500 tam ədəddir. Ancaq 2.7 tam ədəd deyil. 2.7-ni tam ədədə çevirmək üçün vergülü 1 addım sağa sürüşdürməliyik və ya onu 10-a vurmalıyıq. Bu onluq 10 kəsri 10-a vuraq. Əgər məxrəci 10-a vursaq, nisbət dəyişəcək. Deməli biz sürəti də 10-a vurmalıyıq. Bu bu kəsrin 10 böl 10 ilə hasilinə bərabərdir. İfadənin qiyməti dəyişməyəcək. Nə edirik? Deməli, sürətlə 4.500 vurulsun 10, edir 45.000. Buraya vergül qoyuram ki, oxumaq asan olsun. Məxrəcdə isə məqsəd vergüldən azad olmaq idi. 2.7 vurulsun 10, edir 27. Biz artıq ifadəni 2 tam ədədin nisbəti kimi göstərdik. Bu tamamilə doğru cavabdır. Ancaq gəlin ifadəni sadələşdirək. 45.000 45-ə bölünür. 45 də 9-a bölünür. 27 də 9-a tam bölünür. Elə isə gəlin sürət və məxrəci 9-a bölək. Sürət və məxrəci 9-a böləcəyik. 45 bölünsün 9 edir 5. 45000 bölünsün 9 edir 5000. Sürətdə 5000 qalır. Məxrəcində isə 27 böl 9 edir 3. Düşünürəm ki, artıq bu ifadəni kifayət qədər sadələşdirmiş olduq.